16 yanvar 2026-cı il tarixində Cənab Prezident əmək münasibətləri ilə bağlı qanunvericilikdə dəyişiklikləri təsdiq edərək müvafiq qanunun tətbiqi və bəzi fərmanlara dəyişiklik edilməsi barədə müvafiq fərman imzalayıb. Fərmana əsasən, əməyin mühafizəsi sahəsində də bir sıra dəyişikliklər edilib. Əmək Məcəlləsinin 219-cu maddəsinin yeni redaksiyasına əsasən, zərərli, ağır istehsalatlardakı iş yerlərində, peşələrdə və yüksək təhlükə mənbəyi olan maşın, mexanizm və avadanlıqlarda işləyən işçilər əmək şəraitinin xüsusiyyətlərindən asılı olaraq 3 ayda bir dəfədən, digər iş yerlərində isə ildə bir dəfədən az olmayaraq əmək mühafizəsi üzrə təlimatlandırılmalıdırlar. Əmək şəraitinin xüsusiyyətlərindən asılı olaraq işçilərin əmək mühafizəsi üzrə təlimatlandırılması vaxtı kollektiv müqavilələrlə, kollektiv müqavilənin bağlanmadığı hallarda əmək müqaviləsi ilə və ya işə götürənlərlə həmkarlar ittifaqları təşkilatları arasında razılaşmalarla müəyyən edilir. İşə götürən bu təlimatlandırmaların qeydiyyatını elektron informasiya sistemi vasitəsilə Əmək Məcəlləsinin 7-ci maddəsinin 2-1-ci hissəsi ilə müəyyən edilmiş hallarda isə xüsusi jurnallarda aparılmalıdır. Əmək Məcəlləsinin 223-cü maddəsinə əsasən isə fiziki şəxs olan işə götürənlərin yaratdıqları, işçilərin sayı 50 nəfərdən çox olan iş yerlərində əməyin mühafizəsi üzrə mühəndis vəzifəsi təsis edilir. Müəssisələrdə və fiziki şəxs olan işə götürənlərin yaratdıqları iş yerlərində işçilərin sayı 50 nəfərdən az olduqda əməyin mühafizəsi işçinin təşkili, işçinin razılığı ilə və əmək müqaviləsinə müvafiq dəyişiklik edilməklə əmək mühafizəsi üzrə biliyi olan işçilərdən birinin əmək funksiyasına daxil edilir. Bu mümkün olmadıqda isə işə götürən tərəfindən əmək mühafizəsi üzrə mütəxəssis vəzifəsi təsis edilir. Əmək hüquqlarınızı öyrənin və tələb edin.